Xalam kızıyla ikimizdə 7 yaşımız var, yaşlıq rəfiqəyik. İkimizdə cücə alıblar. Biri sarıdır, biri qaradır. Səhər yuxudan durdum, ayaq yoluna gedirdim. Bilirsiniz də, rayon yerində ayaq yollar harda olur. Çıxmışam, soyuqdur, şərfə bürünmüşəm, nənə. Qaçanda bir də gördüm, nəsə belə bir səs gəldi. Qara cücə qalıb ayağımın altında, açılır. İç çalatı çıxıb qırağa. Götürdüm cücəni beləcə, qara iynəni götürdüm sapla. Başladım cücəni tikməyə. Uy, uy, uy. Bir töv tikdim. Durdu. Yeridi də, tüklərini də belə-belə elədim ki, bilinməsin, düz burası ya. Birinci gün başladı biraz belə şişməyə. Cücə getdi, getdi, köçücədi, qalib, fırlandı. Sən demə, ürəyi partladı. Ay, ay, ay. Yəqin ürəyində bağırsağına tikmişsən.